Orada conversation club'lar olurdu bizdə. Bunlar əlişi olanın. Her zaman ki uşaqlar ekonometrika dərsində maraqlı bir şey tapdı. Davay məhəbbət. Birinci faylın adını göstər. Uşaqların zibilləri. Gir. Yenə gir. Bir dəfə də gir. Gir dəfəsi. Gir. Axtaran tapar gir. Gir, gir. Ay, gir. Yaxşı az ki, qarış etmək ki adamsın. Yaxşı bir dəfə də gipsin. Bir də sondur. Bekar dərsi qulansın. Şans edək. Da, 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 da. Foundation-ə giriş. Bu divan qoyublar, sağ olsunlar. Mənim bufet maraqlıdır. Gidək bufetə birinci. Arkadaşlar, merhaba arkadaşlar. Demək istəyirik ki, bu boyda universitetdə, bu baxımdan, bu universitetdə biz ekonometrika tapşırığını həll etmək üçün bir otaq tapmadıq. Bəli. Oxu zalına çıxdıq ki, oradakı kompüterlərdən istifadə eləyək. Orada da kompüterlərin interneti yox, o bir yana mouse belə yoxdur ki, onu istifadə edə bilərsən. Çünki bəyənim, o biri kompüter otaqlarını açarla bağlayırlar. Mənsur, hərdən tapmışsan çarı? Bəli, mən hazır gibi yetişdi dərsdən sığortalamışdım özümü ki, bəs gedib ekonometrika edəcək. Anyway, tapşırıqlar. Yəni təkcə problem bu olsa yaxşıdır. Materialları bir dərd, atdığı proqram. Otağı göstərmişək ki, burada uşaqlar dərs oxuyur. Mənzərəmiz göstərir. Bura EBF-in arxa bağçasıdır. Arxa bağçası. Bu vaxtım başa düşmədim. Harada özü izah elədi, azmaz başa düşməyəm. Bu dərsdən bir dərs buraxmaq böyük bir itkidir. Gedir, mən sürəm. Utandım, üzvü çəkəyəm. Bir də nəyə çaba var, yağlı bir zəli. Buyurun, İskəndər. Nə İskəndər? Böyük İskəndər. Mən əkizlər nəyəm? Dürzü. İndi bir dənə də dürz var. Salcan dürz. Əbrəm. Yalmanın yox. Balsan. Müdafiətçisi 3 nömrə. 2. Arvadı. Yüzür eləməyə bak yenə. Zeyhun Amiranın nəyinə parlar biz? Sürünənlər. Pulçuq. Makyaj. No, no, no. Spor de 45. Kızlar 52 olanlar 45. Kız göz. Her zamanki gibi. No. More than 3 months. Okay. And generally employment contract is not including provisional period. If you want, you have to include it. Bizim neyle baktığımız var? Müfteşem ama. İstisiz yeni dərsə başlayaq. Kimsiz siz? Kəndisiz. Yazdım əsli, qayb yazdım. Zarma deyirəm. İsmail yoxdur, məhəbbət yoxdur. İsmail.